Bu dərsimizdə sizinlə iş kitabına baxış rejimləri haqqında danışacağıq. Hansılar arasındakı dəyişiklik etməklə proqramda vərəqlərin görünüşünü dəyişə bilərik. Gəlin baxaq. Bu görünüşlər arasında dəyişikliyi view bölməsindən Workbook Views alt qrupundan həyata keçirmək olar. Gəlin burdakı parametrlərə bir-bir baxaq. Normal Bu rejim adətən standart seçil olur və bu rejimdə səhifələr arasındakı bölgülər bucurlu xətlə göstərilir. Bu rejim kanallara məlumatların, formulların daxil edilməsi və redaktəsinin çox rahatlığı ilə fərqlənir. Page layout. Baxış rejimini bu rejimə dəyişərək siz onları yeni cədvəlləri çapdan çıxacağı formada görə bilərsiniz. Nəzərinizə çatdırım ki, Adətən bu rejimi qrafik obyektlərin yerləşdirilməsi üçün seçirlər. Page Break Preview. Page Break Preview rejimi isə Page Layout rejiminə oxşayır. Yeganə fərq səhifələri kiçik formatda göstərməklə yanaşı, seçilmiş vərəqdə sonuncu səhifəni ancaq yazıldığı xanaya qədər göstədir. Deyək, biz burada bu xananı yazsaq, gördüyünüz kimi sonuncu səhifə yazılmış xanasına qədər göstədilir. Yəni vərəqlər sonuncu vərəqdəki yazılan xanaya qədər göstədilir. Custom views. Bu əmri verdikdə isə dialoq pəncərəsi açılır ki, burada da Öncədən seçilmiş cədvələ ad vermək olar. Məsələn, diyək, bu diapazon xanaları seçib Custom View düyməsinə basarıqsa, açılmış dialoq pəncərədə Add düyməsinə basaraq seçilmiş xanalara müəyyən ad verə bilərik. Və OK düyməsinə basaraq Məs, həmin seçilmiş xanaları bu adla qeyd edə bilərik. Və istənilən an həmin seçilmiş xanalara bir daha baxmaq istədikdə Custom View düyməsinə basaraq açılmış dialoq pəncərədə siyahıdan seçim edərək Show düyməsinə basaraq baxmaq olar. Full screen. Əgər alətlər paneli Bel istifadəçi interfeysinin digər obyektlərini ekrandan yığışdıraraq, sadəcə olsun vərəqdə cədvellərə baxmaq istəsəniz, bu rejimi seçə bilərsiniz. Gördüyünüz kimi. Bu rejimdən çıxmaq üçün yetər ki, escape düyməsinə basasınız. İndi isə gəlin view bölməsindəki görünüşlə bağlı olan digər alət və əmrlərlə tanış olaq. İlk olaraq View bölməsindəki show qrupunda yerləşən parametrlərlə tanış olaq. Grid lines. Əgər vərəqdəki xətlərə yığışdırmaq istəsəniz, Grid lines parametrinin qarşısından işarəni götürün. Gördüyünüz kimi, vərəqdən xətlər itdi. Və ya əksinə, əgər xətləri göz önünə gətirmək istəsəniz, Grid lines parametrini bir daha seçə bilərsiniz. Əgər istifadəçi interfeysinin elementlərindən biri olan formula sətrini ekrandan yığışdırmaq istəyirsinizsə, gördüyünüz kimi show qrupunda olan formula bar parametrinin qarşısındakı işarəni götürün. Və ya əksinə, ekrana gətirmək istəsəniz, parametri bir daha seçin. Headings. Bildiyiniz kimi, Excel vərəqi sütun və sətirlərə bölünür. Yəni bu qaydada sütun və sətirlər Və gördüyünüz kimi, vərəqdəki sətirlər rəqəmlərlə, sütunlar isə hərflərlə qeyd olunmuşdur. Yəni hərflər sütunun başlığı, rəqəmlər isə sətirin başlığı olaraq qeyd olunmuşdur. Əgər onları da ekrandan yığışdırmaq istəsəniz, Show qrupunda olan Hiddings parametrinin qarşısından işarəni götürün. Və ya əksinə, ekrana gətirmək istəsəniz, parametri bir daha seçə bilərsiniz. İndi isə zoom qrupunda olan parametrlərlə tanış olaq. Zoom. Bu düymənə basdıqda dialoq pəncərəsi açılır ki, özündə miqyasa dəyişiklik etmək üçün faizlə fərqli ölçü nümunələri göstədilir. Bu faizlərdən hər hansı birini seçərək həmin faizə uyğun miqyası dəyişə bilərsiniz. Standart olaraq gördüyünüz kimi 100% görünüşdə göstədilir. Yox, əgər siz 200 və ya digər faiz ölçülərində seçərsinizsə, həmin faiz ölçüsünə görə miqyası dəyişə bilərsiniz. Yox, əgər burdakı faizlər sizi qane etmirsə, custom xanası qarşısında istənilən faiz göstəricisini yazıb OK düyməsinə basaraq dəyişə bilərsiniz. Məsələn, 62%. Gördünüz kimi? 62 faizə uyğun dəyişdi. Yox, əgər miqyası dəyişmisinizsə və onu əvvəlki 100% görünüşünə qaytarmaq istəyirsinizsə, yetər ki, zoom qrupunda olan 100% düyməsinin üzərinə basasınız. Zoom to selection. Əgər vərəqdə olan hər hansı bir cədvəli seçmisinizsə, diyək məsələn, bu cədvəli, onu miqyası böyüdərək tam olaraq göz önünə gətirmək istəsəniz, zoom to selection düyməsinə basa bilərsiniz cədvəli seçib zoom to selection düyməsinə basın. Və gördüyünüz kimi seçilmiş hissə göz önünə gətirildi və miqyas da məhz həmin cədvələ uyğun dəyişdi. İndi isə view bölməsindəki window qrupunda olan parametrlərlə tanış olaq. New window. Bu düyməyə basmaqla cari sənədin tərkibini göstərən ikinci yeni bir pəncərə açmaq olar. Adətən bu əmri sənədin fərqli xanalarına baxaraq redaktə etmək üçün istifadə edirlər. Bu düyməyə basaq. Gördüyünüz kimi, cari sənədə məxsus yeni bir pəncərə yarandı. Yəni Book1-in birin birincisi, Book2-nin birin ikincisi. İndi deyək, bizə eyni anda Sheet1-in B3 xanasından F12 xanasına kimi və bir də cədvəl vərəqinin H3 xanasından L16 xanasına kimi xanalara baxmaq lazımdır. Bunu eyni vərəqdə etmək mümkün deyil. Amaçlandığımız ikinci vərəqdə gördüyünüz kimi eyni anda bunların ikisinə baxmaq olar. Gəlin baxaq bunu necə həyata keçirərlər. Deməli, BookPay-in ikincisində Cədvəl vərəqinə daxil oluruq. BookPay-in birincisində isə Sheet1, yəni birinci vərəqə baxırıq. Lazım xanalara göz önünə gətirdikdən sonra Arrange All düyməsinə basa bilərik. Hansı düymənin köməyi ilə ki, açıq olan vərəqləri ekranda xüsusi qaydalarla düzmək olar. Bu qaydalar ansılardır. Gəlin burdakı düzülüş qaydalarına baxaq. Tiled, horizontal, vertical, kaskad düzülüşü və s. Gəlin vertikal düzülüş qaydasını həyata keçirək. Gördünüz kimi. Lazım vərəqləri bu qaydayla göz önünə gətirmək olar. Seçdiyiniz vərəqin də miqyasını buradan dəyişə bilərsiniz. Əgər varaqlarınızda açıq olan pəncərələri vertikal qaydada düzərək baxmaq rahat deyilsə, bir daha Arrange All düyməsinə basaraq açılmış pəncərədən digər düzülüş qaydalarını da seçə bilərsiniz. Düşünürəm işimizi asanlaşdırmaq üçün horizontal seçimin etmək daha yaxşı olar. Köçürünüş kimi. Lazım olan pəncərəni bütöv ekran boyamaq üçün isə bu düymələrdən istifadə edə bilərsiniz. Split pəncərəni ölçüləndə dəyişiklik edilməsi mümkün olan bir neçə yerə ayırmaq üçündür. Bu əmri tətbiq etməklə siz iş kitabının Fərqli diapazonlarda və fərqli yerlərdə seçilmiş bir neçə cədvəllərinə baxa bilərsiniz. Gəlin baxaq. Diə məsələn, gördünüz kimi 4-ü ayırdıq. Və seçilmiş vərəqdə digər cədvəllər də olsaydı, həmin cədvəllərə də bu hissədə baxmaq olardı. Print düyməsini bir daha basaraq isə bu bölğünü aradan kaldırmaq olar. Hide. Hide düyməsinə basmaqla isə seçilmiş pəncərəni gizlətmək olar. Gördüyünüz kimi biz BookView-in ikinci vərəqini gizlətdik. Unhide düyməsinə basaraq isə kiçik bir pəncərə açılacaqdır ki, gizlətdiyiniz pəncərələri buradan seçib ok düyməsinə basaraq bir daha göz önünə gətirə bilərsiniz. Açık olan pəncərlər arasında dəyişiklik etmək istəsəniz Switch Window düyməsinə basaraq açılmış menüdən açık olan pəncərələrin siyahısından istənilən pəncərəni seçib həmin pəncərəyə keçid edə bilərsiniz. Freeze Paint Bu əmri tətbiq etməklə vərəqin bir neçə sütun və ya sətirini saxlayaraq digərlərinin sürütgəc ilə hərəkətə gətirmək olar. Diqqətlə baxaq. Deyək bu sətirdən başlayaraq aşağıda qalan sətirlərin sürütgəcdən istifadə edərək hərəkət etməsini, sətirdən yuxarıda qalan sətirlərin isə hərəkət etməməsini istəyirik. Əgər bu sətiri bu qaydada seçəriksə, bu sətirdən başlayaraq aşağıda qalan sətirlər hərəkət edəcəkdir. Yox, əgər bu sətirdəki bu xananı seçəriksə, məsələn, onda bu xanadan aşağıda qalan sətirlər və sağda qalan sütunlar hərəkət edəcəkdir. Gəlin baxaq. Deyək bu qaydada seçirəm və freeze paint düyməsinə basıram. Açılmış menyudan isə freeze paint əmrini verirəm. Gördüyünüz kimi xətlərin kəsişməsini bu qaydada görürük və bu xəttdən başlayaraq aşağıda qalan sətirlər hərəkət edir və bu xəttdən başlayaraq sol tərəfdə qalan sütunlar hərəkət edir. Gəlin baxaq. Gördünüz kimi və yəni gördünüz kimi nə bu sütun nə də bu sətirlər hərəkət etmir. Rejimdən çıxmaq üçün isə Freeze Paint düyməsinə basaraq Unfreeze Paints əmrini verə bilərsiniz. Menünü açaraq digər əmrlərə də baxaq. Freeze Top Row və Freeze First Column. Adlarından göründüyü kimi ən üst sətirin və ən birinci sütunun donması anlamına gəlir. Məsələn Hansı xananı, hansı sətiri və ya da hansı sütunu seçməyinizdən asılı olmayaraq, Freeze First Column seçimini edərsinizsə, birinci sütun donaraq digərlərinin hərəkət etməsini təmin etmək olar. Və yaxud da Freeze Top Row gölünüz kimi birinci sətir yerində qalaraq Yedə qalan sətirləri hərəkət etdirmək olar.